Sevgilərin məhv olduğu yerdə nifrətlər başlar. Nifrət edə bilməyənlərin, onu düşünməyi belə bacarmayanların dil açar ürəklərində sevgi tumurcuqları. Nifrətlərin baş alıb getdiyi yerdə sevgilər ayaq tutub yeriməz. Ayaq tutub yeriyənlərin dabanları əzər sevgi çiçəklərini. Tikanı bitirər izləri nifrət elçilərinin. Sevgilərin ucuzlaşdığı yerdə nifrətlər bağlaşar. Qan tökər su yerinə göz yaşları. Gün və gün artar sayı məzar daşlarının. Ümidlər ölər, ümidsizliyin fəth olunduğu xarabalıqlarda. Nifrətlərin güləcəyi yerdə sevgilər ağlaya-ağlaya yollar vaxtsız ağarmış saçlarını. Bir üzü tərs düşər həyatın. Başlanğıcdan sona doğru yolun qarışıqlığında azdırar yolunu sevgi sərnişinlərinin.